Azərbaycan kiçik ada dövlətlərinə sarsılmaz dəstəyini göstərir. Biz məhz fəlakətdən əziyyət çəkən bir sıra ölkələrə qasırğalardan, zəlzələlərdən və daşqınlardan əziyyət çəkən ölkələrə yardım göstərmişik. Bu fikirləri Prezident İlham Əliyev COP29 çərçivəsində keçirilən inkişaf etməkdə olan kiçik ada dövlətlərinin sammitində çıxışı zamanı səsləndirib. İlham Əliyev eyni zamanda Borrellə sərt cavab da verib. Josep Borrell bir dəfə Avropanı bağça, qalan dünyanı isə cəngəlliyə adlandırmışdı. Əgər biz cəngəllikləri isə o zaman bizdən uzaq durun və işlərimizə qarışmayın, deyə Prezident bildirib. Josep Borrell Avropanı bağ adlandırır və dünyanın qalan hissəsini cəngəllik adlandırır. Və əgər biz cəngəlliyiksə, onda bizdən kənar dayanın və bizim işlərimizə müdaxilə etməyin. Azərbaycan kiçik ada dövlətlərinə qoşulmama hərəkatının sədri kimi dəstək verib və COP29-un sədri olaraq öz dəstəyini verir və biz gələcəkdə də öz dəstəyimizi davam etdirəcəyik. Çox sağ olun.